Bir de hoş geldiniz. Bundan önce dünen biz sujetimizi tam izleyebilmedik. Sujetimizi izleyek bilirsiniz ki Elnure bize problemleriyle bağlı müraciət etti. Məlum oldu ki büyük oğlu atasını onun adına olan evden çıxarıb ata geri dönebilmir. Ama biz təsir dairəsi olarak bu misiyanı öz üzerimize götürdük ve ata ile birlikte, ana ile birlikte, Ayten ile birlikte masallıya yola düştük. O masallıya ki oradan onlar küsərək gəliblər bura və həmin evə, o evə ki ananın adınadır. O evə getdik, o evdə nələr yaşandı süjetdən görəcəksiniz. ...2020'den sonra olub da bu hadisə baş verib. Arvadın gözünü apardım, əməliyyat elətdirdim. 2-4 dəfə. Sonra bu qutarandan olsa da böyük qızımın ağrısı tutdu, zəng elədilər ki, durma gəl. Getdim gördüm, vəziyyəti pisdir. Apardım xəstəxanada, onu əməliyyat elətdirdim. Mən ondan sonra bu evə mən gəlməmişəm. Niyə gəlməmişsiniz? Çünki gəlin qapını üzümüzə vurub. Asmayıblar. Birinci dəfə də bu həyətə gəldim. Bu gəlib. Bir dəfə gəldim ortancıl oğlanla. Dedim ki, gedim mən nə qədər xalça almışam, ölümüm, dirimim var. Gəldim gördüm zibilin içindədir. Çağırırdım. İndi yuxarı yığırıq da həmin ortancıl oğlanla. Yığanda böyük oğlan zəng elədi gəlinə, dedi çıxardın onu həyətdən. Zeynal, Alışov Zeynal. Bu işlərin balaca oğlanla Zeynaldır. İndi istəyirsiniz ki, öz evinizə qayıdasınız, evinizdə yaşayasınız. Bəli, öz evimizə qayıdaq, öz evimizə yaşayasınız. Bunların ailələrində mən bura gəlməmişdən də problemləri çox idi. Yəni oğul arasında, qız arasında. Yəni ana öz anamla qaynatam deyir ki, nəyimiz var, nəyimiz yoxdur, qızıma verək də, elə qızımı yüksək tutaq. Mənim də valideynim də çıxdılar o sözə görə, yəni yoldaşım icazə vermədiyinə görə, qaynatımla qaynımı çıxdı, getdi, o birisi qaynım gildə qaldılar. Mənim də heç kim, yəni öz qardaşları da bazıları da heç kim gətirə bilmədi. Mənim öz atam, öz nənəm, dedəm getdilər, ananın atana gətdilər, elə gecə. Gecə ilə saat elə iki olardı, gətirdilər. Səhli qaldılar bir gecə evdə. Sonra zəng gəldi, qızından zəng gəldi ki, dedi ana ata, o evdən çıxmasaz, özümü yandıracam, evi də yandıracam, özümü də. Ana gir səhər-səhər saat o başdandan, çıxdılar, getdilər. Uşağım bir yaşına az qalıb, biz üzünü də görməyiblər. Nə vaxta yaxınlaşdırmışıq da, deyib ölsə də yaxın durmaram uşağa. Hə, gəlinə nifrət eləyirəm. Sözləri yalandı. Eşdin, sözləri yalandı. Sizin de benzeş gören oxşaması, bir kuşaklı növbünden, ne olur? Demirəm nəvəmdir, nəvəmdir. Canım. Ama bu hareket eləməyədilər. Şirin sən bilir. Eləməyədilər. Dediniz ki, böyük oğlunuz qoymur, amma balaca oğlunuz deyir ki, mənə kim nə deyir, mən asıl olmayaraq, mən atamı da, anamı da, bacımı da hamısını da qəbul edirəm. Hətta Aydın özü dedi ki... Burada saxlayaq. Burada 10 saniyədirsə o zaman izləyək, tamam. Bu evdə. Bu da mənim evimdə odur, amma böyük qızı elə qoya bilmərəm. Onun dəqiqə görürsünüz də orada bir balaca əsəbləşən kimi özündən vəziyyət pis olur. Mən onu mütləq həkimə çatdırmalıyam. Qayıdıb gəlsinizmi evinizdə? Orvat gələr burada qalar, mən qızım yanında qalaram. İstəmirəm. İstəmirəm, yox. İstəmirsiniz. İstəmirəm. Analar adətən bağışlayarlar.
və barışdırarlar. Hər şeydən gözəl atadır. Atadır. Oğlan var, özün elədi ki, bana bu hamının üzərində deyirəm. İlə özün qabağında borc olsun. Heç demirəm. Həməşə Allah məni də görsün onu da. Amma baxın, ana qarışı çox ağır olar. Gəlin bunu etməyək.